Təbibin rəhbərliyi ilə Azərbaycan Sağlamlıq Günləri çərçivəsində Çıraq Plaza Oteldə kliniki immunologiya və allergologiya konfransı keçirilib. Konfransda şəhər və rayon xəstəxanalarını təmsil edən 100-dən çox həkim iştirak edib. Tədbirdə həkim və mütəxəssislərin immunologiya və allergologiya barədə müxtəlif çıxışları olub. Konfransla bağlı Azərbaycan Sağlamlıq Günlərinin təşkilatçısı Cansu Dalkıranoğlu danışıb. Azərbaycan Respublikasındakı bütün həkimlərimiz üçün həm farkındalık yaratmaq, həm də yeni aktual mövzular haqqında bir-birləriylə bilgi akışlarını daha derindən paylaşım sağlayabilmək üçün yapmış olduqları küçük konferanslardır. Bu şəkildə biz də Azərbaycan Sağlamlıq Günləri platformu olaraq değinmək isteriz ki, bir faydamız, bir yararımız, bir farkındalığımız olsun. Bununla ilgili tabip bizə oldukça fazla destek göstermekte. Sunmuş olduğumuz projelerimize yapmak istemiş olduğumuz konferanslara sonsuz destek veriyorlar. Onlardan çok teşekkür ediyorum bu konu hakkında desteklerinden dolayı. Aynı zamanda bütün katılımcı hekimlerimize de çok müteşekkiriz. Beklentimizin çok üstünde katılımlar sağlanıyor. İnşallah daha büyüklerini, daha güzellerini yapmak istiyoruz. Uşaq Kliniki Xəstəxanasının allergologiya şöbəsinin müdürü Lalə Axundova bu tədbirin həkimlərin bilik səviyyəsinə və təcrübəsinə müsbət təsirindən bu cür konfransların səhiyyənin inkişafı üçün əhəmiyyətindən danışıb. Azərbaycan Sağlamlıq Günləri çərçivəsində təbibin təşkil elətdiyi kliniki immunologiya və allergologiya konfransında iştirak edirəm. Mənimlə bərabər burada kollegalarım və praktiki həkimlər də iştirak edir. Və bugünkü konfransda demək olar ki, kliniki immunologiyanın, allergologiyanın aktual problemlərinə həsr olunmuş çıxışlar, məruzələr olacaq və mən düşünürəm ki, bunun çox faydası olacaq kliniki, praktiki həkimlər üçün çox tövsiyələr onların fəaliyyətində onlara lazımdır. Tədbirin sonunda iştirakçılar sertifikatlarla təltif edilib.